Salam dostlar, ümid edirəm yaxşısınız. Mən Ceyhun İsmailov. Bu gün mən sizə past continuous mövzusunu izah edəcəm. İlk olaraq gəlin baxaq görək past continuous nə deməkdir, hansı anlarda işlənir və bunun past simple-dan fərqi nədir? Past continuous o deməkdir ki, keçmişdə bir hadisə baş verirsə və bu hadisə keçmişdə həmin anda davam edirsə, bu zaman past continuous işlənir. Məsələn, bir nəfər sizə deyir ki, dünən sən saat 2-də hardaydın, mən sən gəldim evinə, səni görmədim. Həmin anda nə edirdin? Mən də deyirəm ki, I was playing football at 2 o'clock yesterday. Dünən saat 2-də mən futbol oynayırdım. Futbol oynadım yaxı, oynayırdım. Fərq nədir? Fərq odur ki, oynayırdım və oynamağa həmin anda davam edirdim. Keçmişdə davam edən. Yəni past continuous deyilir. Continuous davam edən deməkdir. Bir növ bu mövzunun digər adı da past progressivedir. O da yəni inkişafda etməkdə olan mənasına gəlir. Düzəlməsi necədir? Bəs düzəlməsi də əslində çox rahatdır. Əgər siz present continuous mövzunun izahına baxmısınız, orada izah edirəm ki, am, is, are gəlir. Daha sonra yəni birinci subject gəlir təbii ki, sonra feili biz qoyanda am, is, are, daha sonra verb ing olur. Və present continuous belə düzəlir. Past continuous da eyni şəkildə am, is, are-ın keçmiş forması olur və daha sonra verb ing gəlir. Məsələn, I was studying all day. Mən bugün, yəni dünən aid edirəm də I was studying yesterday. Mən dünən ancaq dərs oxuyurdum. Gördünüz necə işləndi? I, daha sonra was, daha sonra verb ing, sonra isə digər cümlə üzvləri. Was ya da were işlənir. Bunların fərqini də mən əslində sizə izah eləmişdim. Düzəlməsi nə şəklindədir? Burada gördüyünüz kimi was və var. Bunun fərqləri hansıdır? Hansı hallarda necə işlənir? Başında mən bunu izah eləmişdim keçən mövzuda. Belədir ki, yəni I, yəni şəxs əvəzliklərindən danışıram. I, he, she, it ilə was işlənir və bütün tək isimlərlə was işlənir. Tutaq ki, Nihat was doing something. Nəsə edirdi Nihat. Was oldu gördüyünüz kimi. Ya da onun yerinə I was doing də deyə bilərəm. Yəni ki, bütün tək isimlərlə və tək əvəzliklərlə bir də I şəxs əvəzliyi ilə was işlənir. Yerdə qalan bütün cəm isimlərlə və cəm şəxs əvəzlikləri ilə isə nə işlənir? Were işlənir. Məsələn, belə bir cümlə deyim. We were sleeping when the phone rang. Telefon çalanda biz yatırdıq həmin anda. Gördüyünüz kimi we were sleeping. Cəmdə oldu. Ümid edirəm, yəni işlənməsi necədir, bunu anladınız. İndi isə inkarı necə düzəlir, bunu izah edeyim. İnkarında isə çox sadədir. Was, were, üstəgəl ing, verb ing olur dedim. Onun arasında sadəcə not hissəciyə əlavə olunur. Yəni ki, I was not going. You were not going. They were not going. Ya da bunun qısaldılmış var, weren't. They weren't going. Bu şəkildə. Sualı isə necə düzəlir? Sualı da çox asandır. Was, were subjectdən əvvələ gəlir. Yəni məsəl üçün mən dedim I was going. İnkarda belə düzəlir ki, I was not going. Bunu sual şəklində versəm I was going. Yəni mən gedirdim. Necə olacaq? Was əvvələ gələcək. Was I going? Were you going? Bu şəkildə. İşlənməsi bu qədərdir. Yəni işlənməsi əslində çox asan idi. Burada gənclərin yaşadığı bu əsas problem ondan ibarətdir ki, hansı situasiyalarda işlənir tam olaraq anlamırıq. İndi isə hansı situasiyalarda işlənir bunu təxminən bir 10-15 cümlə ilə izah edəcəm. Məsələn, belə bir cümlə deyim ki, at 8 p.m. I was watching TV. Saat 8-də mən kinoya baxırdım. Yəni davam edən hərəkəti bildirir. Ona görə də past simple yox, past continuous olur. Past simple olsa necə olar? Yəni mən deyirəm ki, I watched TV. Yəni sadəcə burada əslində ikisi də olar. İkisi də, yəni I watched TV də deyə bilərəm mən. I watched TV at 8 p.m. də deyə bilərəm. I was watching TV at p.m. də deyə bilərəm.
Yəni bunun ikisini də siz cümlələrdə işlədə bilərsiniz. Sadəcə fərqi ondan ibarətdir ki, mən watched deyəndə, yəni orada hərəkətin davam etdiyini bildirmək istəmirəm nə qarşı tərəfə. Sadəcə izlədim deyirəm. Amma I was watching TV at 8 p.m. deyəndə, yəni mən orada nəzərinə qarşımdakı adam nəzərinə çatdırmağa çalışıram ki, həmin anda izləyirdim və davam edən hadisədir. İzlədim yox. Biz deyirik ya, mən film izlədim, mən film izləyirdim. Bir növ tərcümə olunanda izləyirdim kimi tərcümə olunur. Last summer I was traveling around Europe. Keçən yay mən Avropada səyahət edirdim. Gördüyünüz kimi davam edən hərəkəti bildirir. Təkcə bu 1 saatdan 2 saatdan ibarət deyil də. Yayda davam edən hərəkəti bildirir. Yəni bu dediyim cümlədə uzun bir period da ola bilər. Yəni dediyim cümlədə zaten uzun perioddur. Last summer I was traveling around Europe. Keçən yay etibarı ilə davam edən bir hərəkəti bildirir. Əgər iki cümlə işlənirsə məsəl üçün, bu cümlələrdən biri yəni hadisə ani baş verir, digəri isə davam edən hadisədir. Məsəl üçün sizə belə bir cümlə deyim ki, when I entered the classroom, the students were writing the test. Nə deyirəm? Yəni ki, müəllim otağa daxil olanda, sinif otağına daxil olanda şagirdlər testi yazırdılar. Siz də burada davam edən hərəkət hansıdır? Davam edən hərəkət uşaqların testi yazmasıdır. Müəllimin otağa daxil olması isə ani baş verən hərəkətdir. Ona görə müəllimin otağa daxil olması past simple-da işlənir. Çünki davam edən hərəkət deyil də, yəni bir anda baş verir. Amma uşaqlar o testi yazmağı davam edir. Ona görə də when I entered, yəni past simple-da işlətdim. Entered the classroom, the students were writing the test. Yəni gördüyünüz kimi uşaqların test yazması davam edən hərəkət oldu. Ona görə də past continuous işləndi. Mən sizə dedim ki, yəni iki hadisə baş verirsə, iki cümlə olursa, bunların biri davam edən olur, biri isə ani baş verən hərəkət olur. Bu yəni həmişə belə olmur da. Məsələn, elə cümlələr var ki, orada iki hadisə də davam edir, ardıcılı eyni şəkildə davam edir. Məsəl üçün, while I was watching TV, she was reading a book. Mən hal-hazırda film, yəni keçmiş zamanda film izləyərkən was reading, daha doğrusu was watching. O həmin anda o da davam edən hərəkət eləyir, kitab oxuyur. Buna görə də bunların ikisi də past continuous işlənir. The birds were singing, the sun was shining and everyone was chatting happily. Belə bir cümlə deyim məsəl üçün. Gördüyünüz kimi burada situasiyanın hamısı eyni anda baş verir. Buna görə də bunların hamısı past continuous işlənir. Başqa bir situasiyanı deyim. Bunu mən present continuous mövzusunda da izahləmişdim ki, biri haqqında şikayətlənərkən, yəni onun bir vərdişi haqqında şikayətlənərkən, nəsə deyərkən, bu zaman biz present continuous işlədirik. Əgər onun keçmişdəki vərdişindən danışırıqsa, bu zaman isə past continuous işlədirik. Məsəl üçün, mən deyirəm ki, he is always complaining about weather. Present continuous işlətdim, indiki davam edən zamanda işlətdim. Yəni, onun mövzusunda bilmirsinizsə izləyə bilərsiniz. Yəni, onu izləyib bunu izləsiniz, daha yaxşı anlayasınız zaten. He is always complaining about weather. Yəni, o həmişə şikayətlənir də, yəni, həmişə hava haqqında şikayətlənir. Bunu keçmişdə də, yəni, bir vərdiş haqqında danışıramsa, keçmişdə etdiyi vərdişlərdən danışıramsa, he was always complaining about the weather. She was constantly losing her keys. Həmişə, yəni, açarını itirirdi. Bu da bir vərdişdir axı. Yəni, onun şikayətlənməsindən də yoxdur, təkcə onun etdiyi vərdişlərdən biz daha çox burada danışırıq deyə, onun hamısı demək olar ki, keçmişdə işlənirsə, past continuous işlənir. Bu dediyim cümlədə də she was constantly losing her keys. Həmişə açarını itirirdi. He was always calling me something came up. Yəni, hər nə baş verirsə, hər dəfə nəsə olurdu, o mənə zəng eləyirdi. Yəni, bu barədə şikayətlənirəm, amma bu zamanda past continuous işlədirəm. İndi bəzi feillər deyəcəm ki, əslində bu feillər çoxdur, bu əzbərlənən feillərdir. Burada hamısını deyə bilmərəm. Bu feillər past continuous işlənmir.
Səbəbi ondan ibarət ki, mən bunu yenə dediyim kimi present continuous mövzusunda bunu da izah eləmişəm. Çünki ikisi də continuous aiddir da, ona görə və feillər continuous, həm feillər continuous işlənmir deyə, həm present həm də past continuous işlənmir. Hansı feillərdir bunlar? Məsəl üçün bir iki dənə nümunə deyim. Love, think, daha sonra daha çox yəni birisi necə feillərdir bunlar. Hərəkət bildirən feillər deyildi. Understand, believe, hate, mən onu nifrət edirəm. Yəni yenə eyni şey deyəcəm ki, mən bunu present continuous mövzusunda izah elədim ki, present continuousda baş verən hadisələr necə hadisələrdir? Hərəkət bildirən hadisələrdir də. Mən nəsə edirəm hal-hazırda. Mən fikirləşirəm deyəndə artıq burada praktik olaraq nəsə etmiş olmuram deyə I'm thinking demirəm. I think deyirəm. Yəni burada da I was thinking deyə bilmirəm. Çünki yəni bir hərəkət baş vermir. Əslində burada istisna hallar var. Bunu deyib başınıza qatmaq istəmirəm, amma bu understand, love, hate bu cür feillərin çoxusu, bunları əzbərləsəz daha yaxşı olar. Çoxdur belə feillər. Bunlar past continuousda işlənmir. Eyni zamanda present continuousda da işlənmir. Amma bəzi istisnai hallar var. Məsələn, mən dedim I was thinking deyə bilmirəm. Əslində deyə bilirəm bəzi situasiyalarda. Məsəl üçün, I was thinking about you. Mən sən haqqında fikirləşirdim. Adi fikirləşirəm desəm, bu zaman işlədə bilmirəm, amma artıq mən sən haqqında nəsə fikirləşəndə də bir növ hərəkət olur da, az da olsa. Buna görə present continuousda da, yəni past continuousda da işlənə bilir. Ya da ki, məsələn, love. Dedim, o love da işləmir. Əslində, bəzi hallarda işlənir. Məsələn, deyirəm ki, I was loving him. Mən onu sevirdim. Burada işlənmə səbəbi bilirsiniz nədir? Orada sevirdim deyəndə, yəni mücərrəd feil deyil bu. Sevirdim, yəni əzizləyirdim də. Tutaq ki, mən onu qucağıma almışam, əzizləyirdim. Bu mənada işlədirəm. Love orada o mənada işləndiyinə görə past continuousda işlənə bilir. İndi isə gələk çox adamın əsas problem çəkdiyi yerlərdən biri budur ki, abituriyentlərin əsasən when while. Yəni when while bu past continuousda işlənəndə hansı hallarda yəni past continuous işlənir, hansı hallarda burada past simple işlənir. When while da bu arada nə deməkdir? Yəni mən nəsə edəndə ya da edərkən. When-də belədir ki, əgər cümlədə when işlənirsə, bu o deməkdir ki, həmin cümlə ani baş verən hərəkətdir. Mən bayaq dedim, iki dənə cümlə olur. Biri ani baş verəndir, biri isə davam edəndir. Bu ani baş verəndə çox vaxt when-lə işlənir. Məsələn, bayaq dediyim cümlədə də when I entered the classroom, the students were writing the test. Gördüyünüz kimi when işləndi və daha sonra past simple oldu. When you called me, I was walking. Sən mənə zəng eləyəndə mən qaçırdım. Mən burada qaçmağım davam edən hərəkətdir. Sən zəng eləməyin ani baş verən hərəkətdir. Buna görə when işlənir. Yəni when işlənməsi bu qədər sadədir. While hansı hallarda işlənir? While-dan sonra gələn cümlə isə əksin olaraq past continuous işlənir. Məsələn, mən belə bir cümlə deyim ki, while I was walking to school, I saw an old friend. Mən məktəbə gedərkən bir köhnə dostumu gördüm. While-dan sonra gördüyünüz kimi davam edən hərəkət işləndi. Yəni, while I was walking to school, I saw an old friend. Bunu when-lə işlətmək istəyirsə necə olur? When-dən sonra aynı baş verən hərəkət oldu. Onda dostumu mənim görməyim ani hərəkətdirsə, bu zaman when işlənirəm. When I saw an old friend, I was walking to school. Bu qədər sadə. While my mom was cooking, I was eating pizza. Belə bir cümlədə görürsünüz ki, bu zaman while işlətdim və while-dan sonra gələn cümlə past continuous da oldu. Ondan sonra gələn cümlə də past continuous da oldu. Nəyə görə? Cümlənin tərcüməsi necədir? Anam yemək bişirərkən mən də pizza yeyirdim həmin anda. İkisi də davam edən hərəkətdir. Ona görə while burada işlədərkən, edərkən də, yəni anam onu edərkən mən də bunu edirdim mənasında. Və bu zamanda ikisi də past continuous olur. Bəli, mövzunun izahı bu qədər idi. Əgər anlamadığınız hissələr oldusa, başa düşmədiyiniz hissələr oldusa, bunu şərh bölməsində yazsınız. Mən sizə orada cavablandıra bilərəm. Bugünkü videomuz da elə bu qədər idi.
İzlədiyiniz üçün təşəkkürlər. Növbəti videolarda görüşənədək. Əgər videomu bəyəndinizsə like atmağı və kanalıma abunə olmağı, yəni mənə dəstək olmaq üçün kanalıma abunə olmağı unutmayın. Növbəti videolarda görüşənədək sağ olun.